Zəmanə imamı, ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunun təcilinə, bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat zikr edək. Əuzu billahi mineşşeytanirracim, bismillahirrahmanirrahim və bihi nəstəin. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم يا أيها الذين آمنوا استعينوا بالصبر والصلاة إن الله مع الصابرين صدق الله العلي العظيم پیغمبر آل پیغمبر صلوات شده اللهم صل على محمد Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, böyüklərimə, əzizlərimə, Seyyid Peyğəmbər balalarına, səsimi eşidən, bizi izləyən hər kəsə. Allahdan diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları, etdiyimiz duaları, qəlbimizin dərinliyində olan hacətləri rəva eləsin inşallah. Və Allahdan diləyək, ölərki günədək bir göz qırpımı belə bizi Qur'an və Əhl-i Beyt əleyhimussalamlardan ayrı salmasın. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, bildiyimiz kimi bu günlər matəm günləridir. Mövsümü olaraq elə məhərrəmlik ayı hüzün, qəm, qüssə, kədər ayı olduğundan xüsusilə bu aylarda olan cümə söhbətlərində Kərbəlanın mahiyyəti, əhəmiyyəti və Kərbəla hadisəsindən sonra qanın qılınclara qələbə gəldiyindən sonra Kərbəlanı yaşadan qəhrəmanlar, xanım Zeynəb salamullah əleyhə, bu Zeynül Abidin, İmam-ı Zeynül Abidin ağanın o kəramətləri, ecazları haqqında danışılır və bugün biz elə Kərbəlanın canlı şahidlərindən olan İmam Zeynül Abidin ağanın elə Kərbəla hadisəsindən sonraki məsələlərdə İmam Hüseyn əleyhissalamı və Aşura məktəbini necə yaşatmasını qoruyub saxlaması barəsində söhbət açacaq. Bir Qur'an ayəsi ilə sözümə başlayıram. Uca Rəbbimiz müqəddəs Qur'an-ı Kərimdə Əl-Bəqərə surəsində buyurur: Yə əyyuhəlləzinə amən. Ey Allaha inanan insanlar! Qur'anın xitabı Qur'anla aşina olanlar bilir, iki səhvgidədir. Bəzi xitablar, ya əyyuhənnas, ey insanlar, yəni ümum bəşəri çağırışdır, orada iman və qeyri-iman əhli fərq etmir. Amma bəzi çağırışlarındasa, ya əyyuhəlləzinə amənu, ey iman gətirən insanlar, yəni uca Rəbbimiz, o xitabı, o təvəqqini möminlərdən gözləyir, iman əhli, Allaha inanan toplumdan dəstədən istəyir. Adətən, ümumbəşəri xitablar Məkkə dönəmində baş verib. Çünki o zaman müşriklər çox idi. Peyğəmbər salavatullaha iman gətirən, tohidi, La ilahə illallah kəlimətü tohid kəlməsi bayrağı altında toplaşanlar az sayda olduğundan xitablar Ya əyyuhənnas deyərək, ey insanlar deyə müraciət edilirdi. Çünki iman əhlinin sayı az idi. Orada məqsəd insanları imana çağırış idi, dəvət idi. Amma Məkkə Hicrət hamımıza bəllidir.
Hicrət etdikdə, Peyğəmbər salavatullah Məkkədən Mədiniyə hicrət etdikdə, artıq İslam, belə deyək, paytaxtı Mədinə elan edildikdə və İslamın iqamətgahı orada bərpa edildikdə, fundamental, köklü, özlü, yəni Məkkədə Peyğəmbər salavatullah onu qura bilmədi. Yəni orada müşriklərin sayının çoxluğundan və Allahı inkar edənlərin, küfür əhlinin sayının çoxluğundan onu Məkkədə bərpa edə bilmir və Tövbə surəsində də elə Ənsar və Mühacirdən ki, mühacirlər Məkkədən Mədiniyə Peyğəmbər salavatullahla birgə hicrət edənlərə deyərlər, Ənsarsa o Mədinədə Peyğəmbəri qarşılayanlar, ona kömək olanlar, nüsrət edənlər. Məhz Mədinə dönəmində olan ayələrdə Ya əyyuhəlləzinə amənu Ey iman gətirən insanlar! Artıq bir möminlərin kütləsi var idi, bir artoriya yaranmışdı və xitablar iman əhlini idi. Ya əyyuhəlləzinə amənu Ey Allaha inanan insanlar! İstəinu bis-sabr və salat İnnallaha ma'as-sabirin. Allahdan namaz və səbrin vasitəsi ilə kömək diləyin. Həqiqətən Allah səbr edənləri sevir və ya səbr edənləri dost tutur. Bu ayəti şərifədən net olaraq bunu çıxarış etmək olar ki, hələ təfsirinə varmadan, əgər Allahın dostu olmaq istəyirsənsə, bir, namaz əhli olmalısan, iki, namazla yanaşı səbrə sahib olmalısan. Səbr edəni Allah dost tutar, səbr edəni Allah sevər deyə. Allah dostu olmaq üçün mütləq şəkildə səbirli olmalısan və hədislərdə var, əs-sabrı müftaul fərəc, səbir nicatın açarıdır. Nicata gedən yol, uğura gedən yol səbirdən keçir. Ola bilər, səbirsizlik eləyib, kəmhəsələ olub, sən elə bir söz deyəsən, elə bir hərəkət edəsən, uğura gedən yola öz əlünlə özün sədd çəkərsən. Onu nöqteyi nəzərdən bizim ibadətimizlə yanaşı, səbirli olmağımız da bizdən Quran məntiqi ilə, Allahın çağırışı ilə istənilir. Ona görə istənilən halda möhtərəm müsəlmanlar, səbirli olmalıyıq. Ailədə, cəmiyyətdə, kollektivdə, fərq eləməz, harda varsansa, sən səbir nümayiş etdirməlisən. Çünki səbir etməklə Allahın dostu ola bilərsən. Və kim istəməz ki, Allahın sevimli bəndəsi olmasın, Allahın dostu olmasın? Səbirdən söz düşmüşkən, mən bu ayəni ilə İmam-ı Zeynülabidin ağı ilə əlaqədar oxudum ki, məhz elə səbrin mücəssəməsi, onun heykəli, görkəmi formasında bariz şəxsiyyətlərdən biri də İmam-ı Zeynülabidin ağadır. Düzdür, biz keçən xütbələrimizdə İmam-ı Zeynülabidin ağa haqqında danışdıq. Amma inanın, mütali eləyəndə, bugün də mütali edirdim. Yəni, doğrudan da insan nə qədər səbrə sahib olar, nə qədər səbrə malik olar. Bir sözlə, yeganə şəxsdir ki, İmam-ı Zeynülabidin ağa Kərbəla hadisəsindən sonra Allaha canını tapşıran günə qədər ağladı. Bir gün, iki gün bir hadisəyə biraz ağlayanda özümüzdən götürək. Əldən düşürük. Öz dilimizdə də mən çox bədi sözlər istəmirəm o elmi, kitab dili istifadə. Başa düşə biləcəyimizdir. Tamam, halsızlaşırıq. Amma təsəvvür elə
Mərhum Seyyid İbn Tavus Luhuf əsərində yazır ki, Bəka ərbəinə sənətə 40 il sərasər imam ağlayıb. Düşünəndə ki, hər gün adam ağlasa nə hala qalar. Amma imam ağlayıb. Çünki Kərbəla hadisəsində o canlı şahid idi. Onun üçün çox ağır idi. Bütün hadisələri müşahidə edirdi. Bütün hadisələri görürdü və ürəyi paramparça olurdu. Hədislərdə var. Mən toxunacam bir neçə məsələyə. İmam Zeynul Abidin ağa ağlayanda gəlib deyirdilər ki, ağa, niyə bu qədər ağlayırsan? Niyə bəs toxtam bizim dildə desək, aramlıq tapmırsan, toxtaqlıq tapmırsan? Həzrət deyərdi ki, axı, mən necə aramlıq tapım, necə toxtaqlıq tapım? Həzrəti Yaqubun bir Yusifi var idi. 12 oğlu var idi də Allah bütün balalarımızın xeyir işini görməyə bizə nəsib eləsin inşallah. Buyurur, Həzrəti Yaqubun 12 balası var idi, 12 övladı var idi. Onun 11-i onun yanında idi, biri zindanda idi, hələ şəhadətə qovuşmamışdı. Diri idi, sağ idi, amma zindanda idi. Həzrəti Yaqub Həzrəti Yusuf üçün ağlamaqdan gözü tutuldu. Hər axşam üstü çıxardı o mehgələndə, o Kənan istiqamətinə, Misrin istiqamətinə. Deyərdi, mən Yusufimin ətrini istəyirəm. O da Peyğəmbər, bu da Peyğəmbər. Bilirdi, balası sağdı, amma ayrılığından o qədər ağladı ki, gözü tutuldu. O hadisəni bilirsiniz, çalışın Qur'anı oxuyun. Quran insanın ruhunun qidasıdır, düşüncün, təfəkkürün formalaşmasıdır. Xüsusilə də imkanınız olsa, Yusuf surəsini çox oxuyun. Çünki Allah Yusuf surəsində əhsənül qəsəs, hekayələrin, qissələrin ən yaxşısı. Sən mən buna yaxşı demirəm, ha? Allah baxışı ilə yaxşı olan gör necə yaxşı olar. Orada hikmətlər var, əsrarlar var. Hər inan səhnəsi insana o surədə tərcüməsinə baxın. Kinosuna, filminə baxmışsınızsa nə gözəl. Yələ, kino tam onu olduğu kimi nöqtə vergülü ilə belə deyək ifadə edə bilmir. Amma o bir növ qismən ifadə olunub orada. Ona görə İmam Zeynul Abidin ağa deyir ki, Həzrəti Yaqubun bir Yusufu var idi, o da sağ idi. Amma ağlamaqdan gözü tutulmuşdu. Görürsünüz, Qur'an-ı Kerimdə ayət-i şərifə keçir, Fartad da Bəsira. O qardaşlarından ki, köynəyi göndərdi, köynəyi gözünə çəkdi, gözü açıldı. Orada bir elmi bir bəhs var. Bəzən görürsən, məsumların qəbri üstə gedənə, məsələn, ziyarət eləyənə bəzi məzhəblər, təriqətlər, məzhəb yox, təriqətlər dil uzadır. Yəni, uca Rəbbimiz o köynəksiz də Həzrəti Yusufun köynəyi olmadan da Həzrəti Yaqubun gözünü aça bilərdi. Amma görürsən, orada təbərrük olaraq, vəsili olaraq köynək səbəb olur ki, onun gözünü olsun, açılsın. Ona görə bu məsum əleyhümüs salamlar hamısı Uca Rəbbimiz tərəfindən bizə bir neymətdir. İmam Zeynul Abidin ağa da buyurur ki, o sağ ikən ağlamaqdan gözü tutulmuşdu. Amma mənim gözümün qabağında atamla bərabər, atamla bərabər 18 doğmamı doğrayıblar, şəhid eləyiblər, başlarını niziyə vurub gözüm qabağında. Bəs mən necə aramlıq tapın. Onun bir Yusufu var idi, ağlamaqdan gözü tutulmuşdu. Amma mənim 18 Yusufimi gözümün qabağında doğrayıblar. Qardaşım Əli Əsqər, Əli Əkbər, qatta'uhu irbən irba.
Tarix yazır ki, onu tikə-tikə doğramışdılar. İmam Hüseyn əleyhissalamın da ağır səhnələri oldu. Amma o dünyasını dəyişən bu ağırlıqdan ruhən azad olur və cismi də torpağa qovuşur. Amma bu qalanın dərdi çox ağır olur. Məsələn, bu şəhid ataları, şəhid anaları, inan, haçan baxırsan xiyabana gedəndə elə ağlayırlar, elə bil indi balaları dünyasını dəyişib. Elə oxşama deyib ağlayırlar, yəni o gedən gedib, amma qalan hər gün ölür, dirilir, hər gün can verir. İmam-ı Zeynül Abidin ağa deyir, mən necə ağlamayım ki, mənim gözümün qabağımda qardaşım Əli Əkbəri tikə-tikə doğrayım. İmama çox ağır idi. O səhnə keçəndən sonra deyir, mən necə o səhnələri unudum ki, gözümün qabağında balaca bacılarımın qoluna, ayağına zəncir vurmuşdular. Körpə balalarımıza bir şey olanda canımızı qoymağa yer tapmırıq. Deyir, mən o səhnələri görəndə hətta imamın dilindəndi. Səhl ibn-i Səyid adlı bir ravi nəql eləyir. Əbi Mixnəfdə məqtəlidə gəlib, Əbi Mixnəf ən qədim məqtəli yazanlarımızdandır. Bizim məzhəbimizdə ondan o tərəfi imama yaxını yoxdur, Əbi Mixnəf. Orada var, imamın dilindəndir, imam o səhnələri görür, deyir, fəyaleytə ləm təlidni ummi, ləm anzur diməşq. Ey kaş, mən anadan doğulmayaydım, dünyaya gəlməydim, bu Dəməşqdəki, bu Şamdakı bu səhnəni mən görməydim. İmam zərfiyyəti böyükdür, birdən şək şübhə yarana bilər ki, axı imam dözə bilmədimi bu sözü dedi, bu nə məna kəsb eləyir? Məlum olan budur, imam özü üçün yox, amma o balalara, bacılarına, bibisi Zeynəb salamullahi əleyha hər o körpələrə qamçı vuranda öz qolunu qabağa verməsi səhnələri imamı çox narahat eləyirdi. Dedi, fəyaleytə, ləm təlidni ummi, ləm anzur diməş. Ey kaş, heç mən anadan doğulmaydım. Anam məni dünyaya gətirməydi, mən də bu tamaşanı, bu səhnəni görməyidim. Ona görə imama çox ağır olub bu hadisələr və bu günlərdə İmam Zeynül Abidin ağanın da elə bir neçə gündən sonra şəhadətidir deyə növbəti cümiyə artıq şəhadəti keçəcək deyə mən İmam Zeynül Abidin əleyhissalamın ilə şəhadəti ilə bağlı və Kərbəla hadisəsindən sonra başına gələn hadisələrlə bağlı danışıram. Bəli, imam üçün çox ağır idi. Hətta tarixdə var, 3 gün keçəndən sonra ki, o başsız cəsədlər ki, qalmışdı səhrada, o məlunların, namərdlərin məqsəd və hədəfləri bu idi ki, o başsız cəsədlər, bədənlər səhrada qalsın, çölün yırtıcı heyvanları, qurd, quşlar, onları yesin, əhl-i beytin heç qəbri olmasın, məqbərəsi olmasın, yəni qurda quşa yem olsun. Bu fikirlə onları səhrada başsız bədənləri və həm də onları tanıyan olmasın ki, bu kimin qəbridir, bu kimdir? Sual yarana bilər, bəs yaxşı, başsız bədənlərdən necə oldu Əli Əkbərin, Qəmər-i Münir-i Bəni Haşim Həzrət Əbəlfəzlin, İmam Hüseynin qəbri bəlli oldu. Bəni Əsəd qəbiləsi Qazriyyə çölündə məskunlaşmışdılar. Deyir, onlar gördülər ki, göydə quşlar uçur bir yerə toplaşır. Bunlar da səhra adamları bilər, ya su olanda, ya nəsə bir yeyinti olanda müəyyən bir nəsə quşlar toplaşar, yaxınlaşanda gördülər ki, başsız bədənlər
isti qumlar üstündə parə-parə, parça-parça, doğram-doğram tarixdə yazırlar. Orada görənlərin vay naləsi, ah naləsi ucalır və bunlar çaşqınlıqda qalırlar və heç bir cəsədi tanımırlar və bu anda görürlər bu bimar ağa, İmam-ı Zeynülabdin ağa yaxınlaşır, salam verir. Birinci o qətligahda, o çukur yerdə başsız bədəni olan atası İmam Hüseynin bədəni üstə gedir. Gəlir, yaxınlaşır. Çünki imamı imam dəfn eləyər. İmamın namazını imam qılar. İmam-ı Zeynülabdin ağa gəlir, bir-bir yaxınlaşır və təqdim eləyir özün, deyir, mən bu başsız bədənin sahibi Hüseyn ibn Əli'nin oğlu Əliyəm, dövrün zamanın imamıyam. Və imamı tanıyandan sonra imam orada atası İmam Hüseyn əleyhissalamın o başsız bədənini götürür, qəbrə qoyanda bu sözləri deyir. Tuba li ərzin təzəmmənət cəsədəkət tahir. Xoş olsun o torpağa ki, xoş olsun sənin paç bədənini qəbul edən, özünə alan torpağa. Fə ünnət dünya bədəkə muzlimə vəl ahirətü binuri və çikə muşriqə. Atacan, səndən sonra dünya mənə bir zülmət qaranlıqdır. Səndən sonra kül ola. Belə dünyanın başına. Ata, sənin üzün nuru ilə ahirət nuru işıqlanacaq. Bunları deyir, Həzrət İmamın qəbri tanınsın deyə, barmağı ilə qəbrin üstünə, torpağın üstünə bu sözləri yazır. Nə qədər imama ağır olur bu səhnələr. Ya əhləl aləm, ey dünya, ey aləmin əhli, imam car çəkir bu sözləri ilə. Ya əhləl aləm, haza qəbril Hüseyn ibn Əli ibn Əbu Talib. Ey dünya, biləsiz, bu Əlinin oğlu Hüseynin qəbridir. Haza qəbril Hüseyn ibn Əli ibn Əbu Talib. Ardıca bu sözü yazır ki, istəyirsiz, biləsiz, İmamımızı necə qətlə yetiriblər şəhadətə? Əlləzi qataluhu ətşanən qəriba. Bu o imamdır ki, su kənarında susuz qətlə yetiriblər. Bu o imamdır ki, köməksiz, çarəsiz halda onu şəhadətə yetiriblər. Və bu sözləri deyir, sonra Qəmər-i Münir ibn Haşim Həzrəti Əbəl Fəzlin cəsəd üstünə gedir və Əli Əsxəri gətirir atası İmam Hüseynin atasının sinəsinə, qardaşı Əli Əkbəri əyağı altından. Bir sözlə, imam üçün bu səhnələr çox ağır idi. Hətta hər səhnəni görəndə tarixdə yazırlar, Mədiniyə qayıdandan sonra eşidibsiz. Həmd olsun, biz müsəlmanıq. Qoyun kəsəndə, dana kəsəndə, dəvə kəsəndə, bir sözlə, qəssablar daha gözəl bilər, burada əziz qəssabımız da var. Adətən bizim şəriətimizə, qayda qanuna görə heyvanı qurban kəsməzdən öncə ona su verərlər, kəsərlər. Amma imama görür nə qədər ağır idi. Deyir, Mədinə küçələrində hər qəssabxananın yanından keçəndə ki, məsələn, bir qoç qurbanlıq, bir dəvə qurbanlıq ki, bağlayıblar kəsməyə, gəlib yaxınlaşardı, deyərdi, soruşardı ki, buna su vermisiniz? Deyərdilər, Yəbnə Rəsulillah, ay Peyğəmbərin balası, biz müsəlmanıq. Heç olar ki, kəsdiyimiz heyvana kəsməzdən öncə su verməyək. Həzrət başlayardı ağlamağa. Deyərdi, amma onlar su kənarında atama su vermədən, qardaşım Əli Əsqərə su vermədən,
Əli Əkbərə su vermədən başlarını kəsdilər. İmam üçün çox ağır idi. Bütün səhnələr, deyir, əsirlər karivanı Mədiniyə qayıdandan sonra Həzrət Əbəlfəzin o xırda balaları, körpə balaları qalmışdı. Həzrət Əbəlfəz 34 yaşında şəhadətə qovuşub. Əbülfəzl, Fəzlin atası, böyük oğlunun adı Fəzl idi, Həzrət Abbasın. Anası çox ədəbli, Həzrət Əbəlfəzlin anası Ümmülbənin uşaqların anası, amma onun əsl adı Fatimədir. Tarixdə Ümmülbənin, yazırlar xanım Zəhra salamullahi əleyhadan sonra Əqil, İmam Əlinin böyük qardaşı nəsəbşünas idi. Hamını, tayfaları tanıyırdı, kim kimdir, nəçidir. İmam Əli əleyhissalam dedi ki, qardaş Əqil, istəyirəm mənə bir xanım, bir tayfadan seçim eləyəsən ki, o tayfadan iri boylu, hündür boylu, uzun qollu övladlar dönür. Fəhələt həl fuhulə, yəni iki cəsur qəhrəmanlar dünyaya gətirir. Əqil Ümmülbənini elçiliyinə gedir, alırlar. İlk günlər idi ki, xanım Zəhradan sonra İmam Əli əleyhissalam bunu öz adı ilə Fatimə çağıranda, onun da adı Fatimə, bunun da adı. Bu fikir verir ki, o körpə balalar, 9, 8, 10 yaşında körpə balalar analarının adını eşidəndə kövrəlirlər, gözləri doğur. Bunu hiss edir, gəlir, dayanır, ya seyyidi, ya əmiri, ay mənim ağam, ay mənim mövlam. Bugündən belə məni öz adımla çağırma, ədəbə bax, iffətə bax, ismətə bax. Deyir, niyə? Deyirsən, mənə Fatimə deyəndə görürəm Həsənim, Hüseynim, Zeynəb Gülsüm, narahat olur, qəmli olurlar. Anaları yadına düşür. Mən bu evə analığa gəlməmişəm. Mən bu evə kəniz gəlmişəm. Həsənin, Hüseynin, Zeynəbin, Gülsümün xidmətçisi gəlmişəm. Bugündən mənə ya Əmirəl-Möminin, ya Seyyidi, Ümmülbənin, balaların anası, yəni bu uşaqlara belə bir mərifə sahibi. Deyir, dörd oğlu, oğlun Fəzl, Cəfər, Əbbas. Ümmülbənin, İmam Hüseynin Ümmülbənindən olan dörd qardaşı Kərbəlada Aşura günü şəhid olmuşdu. İmam Zeynul Abidin ağa Mədiniyə daxil olanda görür Ümmülbənin Həzrət Əbəlfəzlin bir paltarın saxlamışdı. Bəzən görsən, analar övladın paltarın saxlayır, onun balasına geyindirir. Belə bir xatirə olur. Mədiniyə əsirləri qarşılamağa çıxanda görür ki, Həzrət Əbəlfəzin əmsi, əmsi oğlu sayılır. Əmsi oğluna anası Ümmülbənin əmsinin uşaqlıq paltarını geyindirib. Həzrət baxır çox. Qəmər Muniri bəni Haşimin şəhadət xəbərini necə deyəcək? Bu atasını soruşanda ona nə cavab verəcək? Çox ağır olub İmam Zeynul Abidinə bu səhnələr. Deyir, Ümmülbənin iffətinə bax, ədəbinə qurban. Allah bütün analarımızı, balalarımızı bu qapıdan, bu iffətdən, ismətdən ayrı salmasın. Gəlir, dayanır İmam Zeynul Abidin ağanın qabağında. Dörd oğlu meydana gedib ananın ədəbinə bax. Həzrəti Qəmər Muniri bəni Haşim, Həzrət Əbəlfəz lağa kimi, üç də digər balası, bunların heç birini xəbər almır. Deyir ki, mənə Hüseynimdən xəbər ver. Hüseynim necədir? Çünki onlar bilmirdi Kərbəlada nə baş verib. Bunlar Mədinədə qalmışdılar. Deyir, mənə Hüseynimdən xəbər ver. Deyir, imam soruşur ki, bəs niyə sən balalarını soruşmursan, Əbəlfəzli, onu, Cəfəri? Deyir, mən elə bala böyütməmişəm, tərbiyə eləməmişəm ki, Hüseyn
dünyasını dəyişə mənim balalarım saqqala. Əgər Hüseyn dünyasını dəyişibsə, mən əminəm ki, balalarım ondan qabaq şəhid olub. Ona görə mən Hüseyni soruşuram. Hətta Həzrət Əbəlfəzli dünyaya gələndə bu xanımın o qədər mərifəti olub İmam Hüseynə. Deyir, İmam iki yerdə qaçaraq gəlib. Biri o qapı hadisəsi xanım Zəhranın hadisəsini eşidəndə, bir də xurma bağında iş görəndə, bel-belləyəndə xəbər verirlər Həzrət Əbəlfəzlin dünyaya gəlməsini. İmam sevinərək qaça-qaça gəlir, o körpə qundaq balanı əlinə alır, uzun qollar, qaməti və onun yaraşığı görür. Həzrət o uzun qolları öpür, bağrına basır, ağlayır. Anası elə bilir ki, övladlarında bir qüsur var, narahatçılıq var. Buyurur ki, ya Əli, ya Əmirəl Müminin, olmaya balamızda bir qüsur var, narahatlıq var deyə ağlayırsan. Həzrət orada Peyğəmbər Rəsulullah xəbər ki vermişdi, hadisələr öncədən deyilmişdi. Buyurur, bir gün gələr, bu uzun qollar Hüseynin yolunda qələm olar, qət olar. Deyir, o balanı alır, anada mərifətə bax, qucağına, dolanır o pərvanı, imamın da o zaman az kiçik yaşları idi. Deyir, İmam Hüseynin başına deyir ki, ya Əmirəl Müminin, bu cür 100 övladım olan mən və balalarım qurban olsun Hüseynə. Belə bir mərifətli xanım olub, belə iffətli xanım olub. O da İmam Zeynül Abidin ağan haqqında yazırlar, Qulamı gətirərdi, su verərdi, suya baxardı, amma içməzdi. İftar zamanı olardı, iftarını açmağa su verəndə Həzrət ağlayardı. Qarşısına xörək qoyanda 34 il Kərbəladan sonra sərasər, hər su görəndə, hər yemək yiyəndə imam ağlayıb. Hətta tarixdə var. O qədər ağlayardı ki, göz yaşları onun xörəyinə qaçışardı, xörəyinə isladardı. Bu qədər imamın doğrudan da Kərbəla hadisəsindən sonra çətinlikləri olub. Allah bizi dini İslamda sabit qədəmlərdən qərar versin. Allah bizi Quran və Əhl-i Beyt mərifətindən bir an belə, bir göz qorpumu belə ayrı salmasın. İlahi pərvərdigara ağladıq, ya özümüzü ağladanlar cərgəsində qəmgin hala saldıq. Allah bu söhbətləri, bu matəmi, bu hüznü bizdən qəbul elə. Allah ölərki günədək bizi bu qapıda qocalt və bu qapıda ucalt. Allah öz izzət və cəlalığa xatir izzətimizi, cəlalımızı əlimizdən alma. Allah bu birliyimizi, bu vəhdətimizi, bu səmimiyyətimizi günü-gündən artır günən. Allah qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar ilə. Allah cəmiyyətimizi, xalqımızı, xüsusilə Allah ailələrimizi bir-birinə mehriban qərar verginə. Övladlarımızın xeyrini görməyi hər birimizə nəsib elə. Allah, səni ant veririk Əhl-i Beytin hürmətinə. Qəlbimizdə olan hacətləri rəva elə. Bizləri dost, düşmən, cəmiyyət, xüsusilə ailə, övlad yanında xəcalətli eləmə. Allah, şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbr-i əyyubi kəramət elə. Allah rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr-gəlməz xəta bəlalardan amanda saxla. Allah övladı olmayanlar, yazırlar, zəng vururlar, görüşəndə, qarşılaşanda deyirlər, ad-ba-ad çəkməsək də Allah cəmi övlad arzusunda, intizarında, həsrətində olanlara oğul qız fərq eləməz, gözəl pay verməklə onları sevindir günə. Allah dini İslama quvvət ver günə.
Dinin düşmənləri əgər hidayət olarlarsa, islah olarlarsa hidayət et, olmazlarsa məhvinə bud et günəl. İlahi dövrümüzün, zamanımızın imamının zuhurunda təcil et günəl. Bizlərin xəta nöqsən günahlarımızı bağışlayaraq, o həzrətin sadiq dostlarından və sirdaşlarından qəral ver. Etdiyimiz duaların, hacətlərin rəvasına, qəbuluna, Muhammed o Ali Muhammedə, üç ucalı Muhammedi sələvat.